banan yiyen Afrikalı'ya dönür. Yeni Yazarlar ve Sənətçilər İctimai Birliyinin sədri kulturolog Aydınxan Əbilov qidalanma mədəniyyətinin dəyişməsini doğru hesab etmir. Əgər biz bütün günü banan yeriksə Yaponlara məxsus sushi, İtalyanlara məxsus pizza, hətta qardaş Türkiyə məxsus lahmacun yeriksə biz onların etnik kodlarını qəbul etmiş oluruq. Bunlar isə bizim genimizə ziddir. Yemeyen insanıdır. Yaxşı, şimdi bizim genimizə zidd olmayan nədir? Biz hər gün nə yeməliyik? Xiyar. Ne yemeyi de bu? Biz de bir şey. Ne yiyeyim ben? Ne yiyeyim? Malı, buğlama, soyutma. Kilosu 18 manatdan burada. Onu kim diyor? Aydınxan. Aydınxan Əbilov. Deyir ki, yemeyin de, sushi yemeyin, banan yemeyin. Aydın, bu Aydınxan kesin söyledi, meyxana yerleşmişti. Meyxana demeyin. Meyxana deyin, mədəniyyəsidir, küçə mədəniyyətidir. Bir növə küçədə meyxan deyən yoxdur. Hamısı baxdı. Belə bax, indi biz sushi yeriksə, Aydın xan mənim, biz indi Yapon oluruq, gözlərimiz qıyılır. Mədəmiz belə olur. Haradaydı bizdə o bəxçi? İnanız ki, mən bilsəm ki, sushi-dən kimsə Yapona oxşayar. Bütün qovumlarım hamısı sushi verər. Bana yukarılır. Yapondur da, Yapon. Biliyordun ki, Sony firmasını açdıq mələdə. Banan yiyib qaralımız var heç. Aydın, biliyordun ki... Banan qaralır, sən qaralmırsın. Banan qaralır, açıq, sən qaralmırsın. Aydın xan mənim, Şəxrux xan mənimə salam deyəsin. Mən də onu eşitmişəm.